Salam, diqqət mərkəzinə baxırsınız. Dünən Bakıda millət vəkili Fazil Mustafa'ya qarşı sui-qəst hamımızı hiddətləndirdi. Bu terror aktı Azərbaycanın müstəqilliyinə və dövlətçiliyinə, təhlükəsizliyinə qarşı yönəlib. Bu güllələr bizim azadlığımıza, seçim hüququmuza, yaşam tərzimizə atılıb. Bu terror aktı ilə bizi qorxutmaq, geri çəkilməyə məcbur etmək istəyirlər. Proqramımızda bu cinayətin mümkün sifarişçiləri, onların məqsədləri barədə danışacağıq və studiyamızın qonaqlarını sizə təqdim edirəm. Millət vəkili Sevil Mikayılova. Millət vəkili Cavanşir Feyziyev. Millət vəkili Aydın Mirzizadə. Və millət vəkili Etibar Əliyev. Hörmətli qonaqlar, studiyamıza xoş gəlmişsiniz və fürsətdən istifadə edərək bir daha millət vəkili Fazil Mustafa'ya yastığın yüngül olmasını və tezliklə sağalıb Milli Məclisə gündəlik adi fəaliyyətinə qayıtmağını arzulayırıq. Etibar müəllim, ilk sualımı sizə ünvanlamaq istəyirəm. Ona görə ki, siz Fazil müəllimdən dünən bu cinayətin baş verməsindən təxminən bir yarım saat əvvəl ayrılmışsınız. Var idi mi Fazil müəllimin ünvanına təhdidlər və ümumiyyətlə detallar barədə nə deyə bilərsiniz? İlk öncə mən də hesab edirəm ki, Fazil Mustafa'ya qarşı edilən bu vəhşi terror aktı Azərbaycan dövlətinə qarşı olan bir terror aktıdır və Fazil Mustafa'ya atılan güllələr Azərbaycan dövlətinə atılmış güllələrdir. Biz iftar süfrəsinə dəvət olunmuşduq. Təxminən 21:15-də biz sağollaşdıq Fazil Mustafa ilə, ayrıldıq. Təxminən yarım saatdan sonra artıq saytlar və bir çox qəzetlər məlumat yaydılar ki, Fazil Mustafa'nı güllələyiblər. Əslində, Fazil Mustafa Azərbaycan dövlətinə qarşı olan ideoloji haqsız, belə deyək ki, elan olunmuş mübarizələr və eyni zamanda təhdidlərə qarşı açıq şəkildə çıxış edən ictimai xadim və deputatdır. Etibar müəllim, üzr istəyirəm. Fazil müəllim sizinlə ayrılmazdan əvvəl evə zəng elədi mi, evlə əlaqə saxladı mı? Yəni, mən həmin detalları nəzərdə tuturam. Çünki bəzi məlumatlar var ki, Fazil müəllim evə zəng eləyib ki, qapını açın və bu da çox mühüm rol oynayıb. Bəli, mən onu eşitdim. O, övladına, oğluna zəng vurdu ki, qapını açın, mən gəlirəm. Yəqin ki, o da qapını açmışdı. Çünki terror aktı göstərir ki, və Fazil müəllimin özünün də dediyi kimi, ona çoxsaylı avtomat Kalaşnikovdan atəş açıblar. O hiss eləyib ki, kürəyindən yara alıb və Fazil bəy burada bir çeviklik göstərib və özünü qapıdan içəri ata bilib və özünü də qeyd etdiyi kimi evdəkiləri səsləyib və qapını bağlaya bilibdir. Yəni, onun telefon zəngi nəticəsində bəli, o qapının açıq olması əslində Fazil bəyi bugün həyatda saxlayan amillərdən biridir. Digər tərəfdən isə əlbəttə ki, bu təşkil olunmuş bir terror aktıdır və burada yalnız bir məqsəd olub. Fazil bəyi öldürmək məqsədi olubdur. Çünki mən bugün səhər saat 8-də də Fazil bəyi ilə danışdım. Ona 9 güllə atıblar. Biri çiynindən, digəri isə ayağından dəyibdir. Və onun cəhdliyi sayəsində o həyatda qalıbdır. Hüquq mühafizə orqanları mən düşünürəm ki, çox qısa bir zamanda bu terror aktının törədənləri və eyni zamanda bunun izlərini tapa biləcəklər. Bizim hamımız da bilirik ki, mənim deputat həmkarlarım da bilir ki, Fazil müəllim özünün Facebook səhifəsində həmişə dövlətimizə qarşı olan təhdidlərə, ideoloji müharibəyə qarşı açıq mövqeyini bildirən deputat olub. O çox cəsur bir şəxsdir, qorxmaz bir şəxsdir. Bizim hər gün söhbətlərimiz olub Fazil müəllimlə və Fazil müəllim dövləti müdafiə taktikasından heç zaman geri çəkilməyibdir. Bir məsələni də qeyd edim, artıq hamı bilir ki, 44 günlük müharibədəki qələbəmizdən sonra bizim müharibəni sinirməyən dövlətlər var. Onun biri də İrandır. Və Fazil müəllimlə mənim Facebook dostluğumdan, eyni zamanda onun yazdığı statuslar, ona yazılan şərtlərdən, tanışlıqdan bir məsələni deyə bilərəm ki, onu təhqir edən, onu təhdid edən, onu ölümlə qorxudan şərh yazanların böyük kəsimi
dini alibidən istifadə ediblər. Və onların böyük kəsimi, mən tam dəqiq deyə bilərəm ki, İrana bağlı adamlar olublar. Və uzun, bu söhbət uzun müddətin söhbətidir. Artıq bir ildən çoxdur ki, Fazil müəllimə qarşı təhdidlər güclənib. Fazil müəllimin ölümlə hədələmək, təhqir etmək və s. Və nəticədə də bu, dünən biz gördük ki, onlar bu məkirli niyyətlərini həyata keçirə bildilər. Ancaq bir məsələni də qeyd edim ki, Tehrandakı səfirliyimizə edilən terrordan sonra, 50 gün sonra Fazil Mustafa'ya qarşı belə bir terror aktı həyata keçirildi və burada silah eyniyyəti var. Avtomat Kalaşnikovdan Fazil müəllimə atəş açılıb. Bu eyniyyəti də mənim özümün deməli səsləndirdiyim, özümün gəldiyim qənaətdir ki, mən bunu səsləndirirəm. Mən Fazil bəyə Allahdan şəfa diləyirəm və düşünürəm ki, Fazil mənim çox möhkəm adamdır, cəsur adamdır və çox qısa bir zaman kəsiyində o yenə də bizim sıramızda olacaq. O və mübarizəsindən Fazil müəllim daşınmayacaq. Yəni belə hərəkət, yəni bu belə bir kritik hərəkət, belə bir kritik deməli addım, təşkilatlanmış belə bir kritik addım. Mən düşünürəm ki, Fazil müəllimi yolundan döndərə bilməyəcək. Çünki biz deputat kimi də eyni zamanda digər şəxslər, ictimai xadimlər, yazıçılar, biz öz dövlətimizi qorumalıyıq, öz dövlətimizi müdafiə eləməliyik, bütün ideoloji təhdidlərə cavab verməliyik və bu yolda da biz işimizi davam etdirəcəyik. Aydın müəllim, siz necə hesab edirsiniz? Fazil müəllimə qarşı yönəlmiş bu terror aktının sifarişçiləri kim ola bilər və məqsəd nədir? Əsas məqsədi axtarmaq lazımdır. Fazil müəllim Milli Məclisin ən fəal deputatlarından biridir. Vaxtaşır həm ölkə daxili, həm beynəlxalq birlikdə baş verən hadisələr aktual münasibət bildirir. Mən hesab edirəm ki, Fazil müəllim yox, bir başqası da ola bilərdi. Prinsipcə bu atılan güllə Fazil müəllimə yox, Azərbaycana atılan güllədir. Bu danışan Azərbaycana, öz müdafiə hüququnu qoruyan Azərbaycana qarşıdır. Azərbaycanda parlamentdə, vətəndaş cəmiyyətində kifayət qədər Azərbaycan maraqlarını üstün tutan, onu müdafiə etməyə bacaran ziyalılarımız var. Və Fazil müəllimə hücumla hesab edirəm ki, ümumilikdə ziyalılarımızı susturmağa çalışıblar. Azərbaycan cəmiyyətini qorxutmağa çalışıblar. Əlbəttə ki, bunun sifarişçisi var. Bu təsadüfi bir hadisə deyil. Bu xuliqanlıq hadisəsi deyil. Və bu açıq-aşkar terror aktıdır. Bu bir nəfər aradan götürmək üçün atılan bir addımdır. Və bunun sifarişçiləri bunun böyük bir əksədə doğuracağını bilirdilər. Fazil müəllimə edilən terror aktı ağırlı bağlı. Demək olar ki, dünyanın bütün aparıcı kütləvi informasiya vasitələri yazdılar. Bu, sıradan bir deputata, sıradan bir ziyalıya, sıradan bir mövqeyi olan vətəndaşa qarşı olan hücum deyil. Bu, danışan bir vətəndaşa qarşı, mövqeyi olan, bəlkə bəzən heç mövqe ilə razılaşmasaq da, mövqeyi olan bir vətəndaş. Bu, fərqli fikirə hücumdur. Fərqli fikirə Azərbaycan demokratiyasına qarşı hücumdur. Azərbaycan vətəndaş cəmiyyətinə qarşı hücumdur. Azərbaycanın artan nüfuzuna qarşı hücumdur. Azərbaycanı qorxutmaq, öz təsir altına almaq, Azərbaycanı milli maraqlarından deyil, xaricdən sifariş olunan müəyyən maraqların təsiri altına atmaq üçün edilən bir hücumdur. Və aydın məsələdir ki, cəmiyyətdə bu böyük əksədə doğurdu və dünəndən həm mətbuatda, televiziya kanallarında, sosial şəbəkələr olan reaksiya göstərir ki, onlar öz məqsədlərinə çata bilmədilər. Azərbaycan cəmiyyəti əksinə daha da birləşdi, daha da qətiyyətli oldu. Və hesab edirəm ki, belə halların qarşısını alınması üçün dövlət də əlbəttə bundan sonra da xüsusi tədbirlər görəcəkdir. Seyxan, mən Azərbaycanın ən yeni tarixinə nəzər salıram. Azərbaycanda terror aktları və o cümlədən millət vəkillərinə qarşı terror aktları olub. Afiyyəddin Cəllov və onunla bir yerdə terrorun qurbanı olan Şəmsi Rəhimov, Əli Ansuxski, Ziya Bünyadov və s. Mən bu terror aktlarını xatırlayanda yadıma salıram ki, bunların hər biri Azərbaycan üçün taliyyə yüklü anlarda baş verib. Hələ nə qədər terror aktlarında qarşı salınıb. Sizin fikrinizcə,
indiki məqamda millət vəkili Fazil Mustafa'nın terrora məruz qalması kimə lazım idi? Nəyə nail olmaq istəyirlər? Təbii ki, səbəblər çox müxtəlifdir. Yəni, onun üzərində işləmək olar. Niyə görə Azərbaycana qarşı bu hücumlar var? Yəni, həmkarlar qeyd etdilər. Bu tamamilə doğrudur ki, bizim həmkarımız Fazil Mustafa'ya olan bu hücum təkcə deputata olan bir hücumdur. Bu, Azərbaycan dövlətinə yönəlmiş bir hücumdur. Və sizin qeyd etdiyiniz kimi biz terror tarixinə baxanda Azərbaycanda baş veribdir bu cinayət hadisələri. Tamamilə doğru olaraq bu nəticəyə gəlir ki, burada məqsədlər olub. İstər Ziya Bünyadova qarşı olunmuş hücum, Afiyyətdin Cəlilova qarşı olunmuş hücum müstəqilliyin ilk illəri idi. Eyni zamanda Balakəndən olan deputat Əliyan Suski qarşı olan bu hücum. Yəni bunların hamısı müəyyən məqamlarda bu şəxslərin özlərinin mahiyyətində duran belə deyək o vacib elementlərə baxıb onları söndürmək, öldürmək və cəmiyyətə yeni bir süslük gətirmək üçün buna əl atıblar. Amma nəticə etibarilə gördüyünüz kimi bu heç bir nəticə belə onların məqsədlərinə çatdırmayıbdır. İndi Fazil müəllim haqqında yazırlar ki, onun deməli, bu çox təəssüf hissə gedir ki, bəziləri hətta bu terror aktına deməli, hansısa bir formada, düzdür sayı az olsa da, bir belə deyək, haqq qazandırmaq məramı olanlar da var. Onlar onu anti-İran, anti-İslam deməli, fəaliyyətdə günahlandırırlar. Hətta o xaricdən də belə bir motivdə kommentlər gəlir. Amma biz əgər mahiyyət etibarilə baxsaq, Fazil müəllim uzun illər həm Azərbaycan daxilində gedən prosesləri, həm Azərbaycan xaricində gedən prosesləri kifayət qədər obyektiv bir mövqe sərgiləyən insan olubdur. Həm də fikrə görə güllələmək və fikrə görə, fikrin söylənməsinə görə öldürmək olmaz. Əlbəttə ki. Və İslam elementinə gəldikdə isə, mənim bildiyimcə, bizim həmkarımız kifayət qədər dindar bir şəxsdir və onun ümumən İslam belə deyə, adət ənənələrinə hörmətlə yanaşması da bir faktor. Yəni, belə olan halda onda hansı belə deyə, argumentə əsaslanıb Fazil müəllimi günahlandırmaq olar? Bu, yəni gördüyümüz kimi burada biz obyektiv bir səbəb görmürük. Burada sadəcə o subyektivizm var, yəni məqsədli şəkildə törədilibdir. Azad fikri, azad sözü, mövqeyini onun boğmaq, cəmiyyətdə bir çalxalanma yaratmaq, bu mövzulara toxunan şəxslər haqqında növbəti dəfədə eyni tədbirlərin görülməsi ilə bağlı bir görüntü formalaşdırmaq və əlbəttə ki, gedən proseslərdə dövlətə də bir siqnal yönləndirmək məqsədi daşıyır. Amma bütün hallarda söylemək lazımdır ki, bugün cəmiyyətimizdə gələn reaksiyalar və xüsusilə həm mediada, həm ictimai şəxslər tərəfindən göstərilən münasibətlərdə də açıq fikrin bir daha ortaya qoyulması əslində terror aktının bu mənada öz məqsədinə çatmadığını bir daha sərgiləyir və biz düşünürük ki, bu cür fragmentar cinayətlər törətməklə dövlətin siyasətini dəyişmək, onu digər tərəfə yönləndirmək və ümumən hansısa bir ideoloji silah əldə etmək kimi niyyətlər mənasızdır. Canşıvan, dünən törədilən cinayət əslində fərqli fikrə və fikir azadlığına, özünü ifadə azadlığına qarşı yönəlib. Çünki kiminsə fikri ilə razı olmamaq olar. Amma demokratiyanın, dövlətin təməl prinsiplərindən biri odur ki, buna görə linç eləmək, buna görə qətlə yetirmək qadağandır. Bu bizim təməl prinsipimizdir, yaşam tərzimizdir. Sizin fikrinizcə, siz necə hesab edirsiniz? Hansı məqsədlər dura bilərdi bax, bu terror aktının arxasında? Kimlər törədə bilərdi bunu? Məqsədlərlə bağlı ehtimallar çoxdur. Kimlərin törətməsi barədə də çox ehtimallar rəl sürmək olar. Amma biz tarixi xronologiyada vasitələrə baxsaq, bayaq sizin də xatırlatdığınız kimi 90-cı illərdə Ziya Bünyatova, Elmar Hüseynova, Ansuxskiya, Afiyyətdin Cəlilova qarşı da törədilmişdi. Biz Dövlət Neft Akademiyasında törədilən terror Dövlət aktı Neft Akademiyasında, bəli. Bunların da mənbəyi fərqli yerlərdən gəlirdi, stimullaşdıran bu hərəkətləri, bu terror aktlarını. Amma məqsəd eyni idi. Məqsəd Azərbaycan dövlətini düşdüyü labirintdən çıxmağa qoymamağı idi. O zaman bizim bəxtimiz onda gətirdi ki, 93-cü ildə Heydər Əliyev hakimiyyətə qayıtdı və bütün bu terror aktlarının, Azərbaycana qarşı edilən bütün baskıların qarşısını qətiyyətlə aldı. Və hamı yaxşı xatırlayır ki, qısa bir müddətdə bütün terror qruplaşmaları Azərbaycan tərk etdi və yox oldu. Çünki onlar əvvəldən Heydər Əliyevin terrora qarşı dözümsüz olduğunu bilirdilər və Heydər Əliyev də hakimiyyətə gəlişindən dərhal sonra bu cür hadisələri həm xalqa izah elədi bunlarına da, həm də onların aradan qaldırılması üçün müvafiq tədbirlər gördü.
Və sonraki müddətdə nə qədər ki, Qarabağ ərazisi işğal altındaydı, bu xarakterli terror hadisələri törədilmirdi Azərbaycanda. Məsələn, o aralıq devirdə mən belə böyük səs-küylü terror aktı xatırlamıram artıq 90-cı illərdən sonra. Sonuncu ola bilər ki, dövlət çevrilişinə cəhd 95-ci ilin oktyabrında olan və səlam ondan sonra elə böyük bir cəhdlər olmamışdı. Amma son bir ildə, iki ildə görürük ki, Azərbaycana qarşı təzyiqlər güclənməkdədir. Həm sərhədlərimizdə vaxtaşırı keçirilən hərbi təlimlər, üstəlik bu təlimlər fərqli və ünvanlı şərhlərlə də müşahidə olunur. Açıq-aşkar bildirilir ki, bu Azərbaycanın apardığı siyasətə qarşıdır bu təlimlər. Və ölkəmiz ərazisində son iki il ərzində baş verən adətən bizim üçün, şəhər üçün, Bakı üçün xarakterik olmayan cinayət hadisələri, məsələn, basqınlar, soyğunlar, qarətlər və s. Bunlar da çoxdan yox idi. Demək ki, ümumilikdə mən belə qənaətə gəlirəm ki, məqsəd Azərbaycanda stabilliyi pozmaqdır. O ki, qaldı məhz deputata qarşı belə bir terror aktına əl atılması, bu əlbəttə mən bütün hörmətli həmkarlarımın qənaətlərinə şərikəm ki, bu Azərbaycan dövlətinə, Azərbaycan xalqına qarşı olan bir terror aktıdır. Deputatı Azərbaycan xalqı seçib. Bir deputata güllə atmaqla bütövlükdə Azərbaycan xalqına ateş açmış olur terrorçu. Və ilk növbədə əlbəttə həm şərhlərdə, mətbuatda, insanlar arası ünsiyyətdə ağla gələn İran xüsusi xidmət orqanlarının fəaliyyəti və onların Azərbaycandakı əlaltılarıdır. Çünki bizim Tehranda səfirliyimizə hücum faktı var. O da niyə? Çünki laf bu yaxınlarda Tehranda səfirliyimizə qarşı olan terror aktına İran siyasi hakimiyyətinin münasibətindən doğur. Bir halda ki, səfirliyimizə edilmiş terror aktına İran siyasi hakimiyyəti adekvat şəkildə bütün beynəlxalq qaydalara uyğun olaraq reaksiya vermədi, belə çıxır ki, onda şübhələr artır. Hətta səfirliyimizə hücum etmiş terrorçunu mühafizə etmək, onu ruhi xəstəxanaya yerləşdirmək və s. onu bu hadisələrdə güya günahkar rolunu azaltmaq kimi cəhdlər də göstərilir İran hakimiyyət tərəfindən. Ona görə şübhəsiz insanların ağlına gələn ilk ehtimal İran hakimiyyət orqanları tərəfindən Azərbaycan arasında törədilən terror aktı kimi hamı daha çox düşünür. Amma əlbəttə bu bir ehtimallardan biridir. Biz bayaq siz xatırlatdığınız Azərbaycan dövlət neft kimyayının üstündə baş verən terror aktı da üçüncü ölkələr vasitəsilə Ermənistan tərəfindən təşkil olunmuşdu. Yəni burada ikinci deyil, üçüncü ölkədə də bu təlimat gələ bilərdi. Amma orada İran da ola bilərdi, Ermənistan da ola bilərdi, başqa bir dövlət də ola bilərdi. Bu bizim işimiz deyil. Biz onun kökünə gedib çıxa bilmərik, çünki bu bizim ixtisasımız deyil, bizim sənətimiz deyil. Bunu əminəm ki, hüquq mühafizə orqanları axtarıb tapacaqlar. Amma bizim işimiz buna siyasi qiyməti vermək, dəqiqləşdirmək burada səbəb nədir, niyə, nə ola bilər, biz nəyə hazır olmalıyıq. Bu, əgər cəmiyyətdə xaos yaratmaq, cəmiyyəti qorxutmaq məqsədi daşıyırsa, demək ki, bizim vətəndaş bilməlidir ki, belə hadisələr yenə də ola bilər. Ona görə hamı öz yaşadığı ərazidə diqqətli olmalıdır. Xüsusilə tanınmış ictimai siyasi xadimlərlə bağlı dövlət tərəfindən bəlkə müəyyən addımların atılmasına ehtiyac var. Amma bütövlükdə ölkədə təhlükəsizlik tədbirlərinin gücləndirilməsinə, çünki baş verən son hadisələrin zənciri, hətta xarici ölkələrdə səfirliklərimizə olan hücumlar, bütün bu hadisələrin ardıcıllığı göstərir ki, bu Azərbaycana qarşı başladılmış terror hadisələrinin zənciridir, bir hadisə deyil. Yəni, bunun davamı da ola bilər, necə ki, əvvəli olub. Amma bütün bunlara baxmayaraq, şübhəsiz mən həmkarlarımla tam razıyam ki, bu Azərbaycan cəmiyyətini biraz da möhkəmləndirir. Bizim müharibə dövründə, müharibə ərəfəsində və dövründə, müharibədən sonraki dövrdə cəmiyyətimizdə formalaşmış siyasi konsensusu, milli həmrəyliyi daha da gücləndirəcək. Çünki bizə aydın oldu ki, biz o qədər də özümüzü sərbəst aparmamalıyıq. Düşmənlərimiz hələ də bizi hədəfdə saxlayır. Yəni, döyüş davam edək. Etibar mənim, Cavanşıq mənim söylədi, terror aktları həmişə tarixin hansısa bir proseslərin, mühüm proseslərin baş verdiyi zamanına təsadüf edir. Sizin fikrinizcə, indi Azərbaycanda və regionda nə baş verir ki,
bu terrorçular və bu cür cinayetkarlar yeniden aktivleşiblər? Maraqlı sualdır. Əslində nə baş verdiyini dünya da bilir, biz de bilirik. Bəli, biz 44 günlük vətən müharibəsində büyük qələbə qazanmışıq. Müzəffər Ali Başkomandanımız İlham Əliyevin rəhbəri və Azərbaycan ordusunun rəşadəti nəticəsində biz işğaldan torpaqlarımızı azad etmişik. Burada deputat həmkarlarım sözə olan təhdiddən danışdı, sözü olan insan azadlığına olan təhdiddən danışdı. Aslında elə ölkələr var ki, onların qarşısında söz azadlığı, insan hüquqları, demokratiya kimi anlayışları işlədəndə müəyyən məsəkə yaranır. Əgər edam hökmü varsa, əgər sözə görə öz ölkələrində insanları asırlarsa, onlar əlbəttə ki, onu kənarda da başqa cür, yəni bu terror aktları kimi görürlər. Burada maraqlı bir məqam var, ehtimallar deyirik biz. Ehtimal və görsənən dağa nə bələk. Fazil Mustafayanı gülləliyiblər, deməli, 21:50 radələrində. Yarım saatdan sonra İran xüsusi xidmət orqanları məlumat yaydı ki, İslamın və İranın düşməni Fazil Mustafa güllələndi. Yəni, o informasiya hələ bizim kütləvi informasiya vasitələrimizdə işıqlanmamış İranın xüsusi xidmət orqanları, onu mən fars dilindən tərcümə elətdirdim. Bu, olduğu kimi İranın və İslamın, yəni İslam burada bir mənalı olaraq alibidir, düşməni Fazil Mustafa öldürüldü. Yaxşı, demək, məqsədi deyir. Yəni, hələ sağ qalıb qalmadığını da bilmirdilər. Demək, bilmir, məqsədi deyir. Yəni, o qədər ateş açılıbsa, 9 güllə, mən Fazil Mustafa ilə danışdım səhər saat 8-də, yenə gedim, 9 güllə atılıbsa, deməli, bunun ölüm ehtimalı çoxdur. Və onlar bu, demək, xəbəri yayıb. Siz terrorun xronologiyasını dediniz. Və bugün biz bir məsələni də qeyd eləmək istəyirdim ki, mən 44 günlük müharibədən, əvvəlki terror, 44 günlük müharibədən sonraki bizə qarşı olan təhdidləri biz analiz eləməliyik, təhlil eləməliyik, ölçü götürməliyik. Biz həddindən artıq diqqətli olmalıyıq bu məsələlərdə. Çünki açıq şəkildə bir gün gəlir sərhəddə təlim keçirdir. Bir gün gəlir Ermənistanda böyük bir tədbir keçirdirlər ki, və açıq şəkildə deyirlər ki, bizim niyyətimiz nədir? O, Ermənistanın niyyətini deyir. Bir gün deyir ki, ən yumşaq mənada Nizami Gəncəvi fars şairidir, baş qatmaq üçün. Yəni ki, elə Məmməd Əmin Rəsulzadənin Nizami Gəncəvi Azərbaycan şairidir. O əsəri oxusalar hamı bilir Nizami Gəncəvi Azərbaycan şairidir. Bu mənada mən sizlə razıyam ki, bəli, biz həddindən artıq ehtiyatlı olmalıyıq. Xüsusilə dövlət adamlarına qarşı bu şəbəkələşmiş qruplar hər zaman hərəkətə keçə bilərlər. Adım, Etibar mənim toxundu bu məsələyə. Siz necə hesab edirsiniz? Bizim regionda və Azərbaycan ətrafında nə baş verir ki, bizim düşmənlərimiz bu dərəcədə aktivləşiblər və terror ən yüksək səviyyədə, terrordan terror aktından daha yüksək təzyiq vasitəsi yalnız müharibədir, açıq müharibə. Nə baş verir ki, bizim düşmənlərimiz bu dərəcədə aktivləşiblər? Mən hesab edirəm ki, Fazil Mustafa ya terror aktı törətməklə əslində Azərbaycanı xəbərdar etmək istəyiblər. Azərbaycan apardıq müstəqil siyasət, Azərbaycan öz sürün hüquqlarını müdafiəti ilə bağlı. Cəmsi 3-4 gün bundan əvvəl, martın 25-də bildiyiniz kimi Azərbaycan Silahlı Qüvvələri Laçın-Xan kəndi yoluna alternativ ermənilərin Rusiya sürmələri nəzarət altında olan ərazidə yol çəkmək cəhdinin qarşısı alındı. Və bununla da bugün müvəqqəti Rusiya nəzarət altında olan ərazidə Ermənistan Silahlı Qüvvələrinə silah sursat daşınmasının, şəxsiyyət daşınmasının qarşısı alındı. Və mən işte təsadüf hesab etmirəm ki, 4 gün bundan əvvəl Azərbaycan ordusunun bu addımı və bundan sonra Fazil Mustafaya qarşı olan bir məsələ. Azərbaycanın sovereign hüquqlarını müdafiə etmək qabiliyyəti, Azərbaycanın müstəqil siyasət aparması,
Azərbaycanın regionda güclü söz sahibi olması, tək regionda deyil, dünyada tanınan bir ölkə. Və biz də hesab eləmiyək ki, biz neftimizə, qazımıza görə dünyada tanınırıq. Azərbaycandan qat-qat çox nefti qazı olan ölkələr var ki, bugün dünya siyasətində sadəcə olaraq ölkələrdən biridir. Azərbaycan Misirdən sonra ikinci dövlətdir ki, qoşulmama hərəkatında müddətindən artıq sədirlik edir. Misir 6 il olub, Azərbaycan isə 5 il olacaqdır. Yəni, deputat həmkarımıza qarşı edilən terror aktı ilk növbədə Azərbaycan edilən xəbərdarlıq idi. Amma bayaq dediyim sözü bir də təkrar etmək istəyirəm. Onlar çox yanlışlığa yol verdilər. Onlar bilməlidirlər ki, Azərbaycanı qorxutmaq mümkün deyil. Azərbaycan nə xanlıqlar dövründəki Azərbaycan deyil, nə Çar Rusiyanın tərkibində olan Azərbaycan deyillər, nə Sovet dövlətinin tərkibində olaraq hüquqları alınan torpaqları bir-birinə ardınca heç Azərbaycanın xəbər olmadan alınıb Ermənistana verilən Azərbaycanlı deyillər. Hüseyin Cavidimizi, Mikail Müşviqimizi, Almaz Yıldırımımızı həyatını əlindən alan dövr deyillər. Azərbaycan müstəqil dövlətdir və müstəqil dövləti nəyə qadir olduğunu Ulu öndərimiz Heydərliyev göstərdi. Bu siyasi kursu davam edən cənab prezidentimiz siyasətinin nəticəsində Azərbaycan güclü, Azərbaycanla dostluq etmək istəyən, Azərbaycan təcrübəsini öyrənən artıq digər ölkələr yaranır. Fazil müəllim isə məqsədli surətdə güya İslam əleyhinə olan bir şəxs kimi verməyə çalışdı. Fikri yayındırırlar. Bu günlərdə Dövlət Təhlükəsizlik Xidməti bir qrup, İranla bağlı olan şəxsi zərərsizləşdirdi və həmin şəxslərin etiraflarına görə onlar Azərbaycanda məşhur olan ictimai xadimlərin fəal insanları da təzyiq göstərmək, onlara qarşı fiziki zor tətbiq etmək niyyətindədirlər. Yəni, hədəf yalnız Fazil Mustafa da demək olmaz. Hədəf ümumiyyətlə Azərbaycanı irəli aparmaq istəyən insanlardır. Və nə yaxşı ki, həmin qrup zərərsizləşdirdi və çox təəssüf ki, Fazil müəllimlə bağlı belə bir cinayət baş tutdu. Sevxan, bu məqamda biz indi hamımız əksəriyyət cəmiyyətdə fikir səslənir, bunu İran törədib. Amma eyni zamanda paralel fikirlər də var. Belə ehtimallar var ki, bunu və az əvvəl Cavanşir müəllim də onu söylədi ki, bunu bəlkə heç İran törətməyib, bəlkə bunu başqa bir qüvvələr törədib və əksinə bu formatda izi azdırmağa çalışırlar. Bu mümkündür. Yəni, versiyalar var. Təbii ki, hüquq mühafizə orqanları nə qədər ki, məsələyə hüquqi qiymət vermirlər, araşdırmırlar və son nəticə yoxdur. Versiyalar masa üzərindədir. Amma mən bir məsələyə diqqəti cəlb etmək istəyirəm ki, həqiqətən də biz bugün çox çətin, mürəkkəb, qlobal modifikasiyalar dövründəyik və soyuq müharibə bitdikdən sonra bəlkə dünya bu dərəcədə təhdidlərlə qarşılaşmamışdır. Ona görə ki, yeni dünya düzəni formalaşmaqdadır, yeni güc mərkəzləri formalaşır və böyük dövlətlər, böyük güclər, regional güclər artıq digər dövlətlərə təzyiq göstərmək, özlərindən zəif hesab etdikləri və onları öz tərəfinə çəkmək, öz təsiri altında saxlamaq istəyi ilə fəaliyyətlərini qururlar. O ki, qaldı Azərbaycan və bölgədə ona qarşı olan təhdidlərə. Biz az əvvəl terrorun tarixinə baxdıq, Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra və qeyd etdik, 1995-ci ilə qədər bu terror ocağı açıq idi və Azərbaycana qarşı təzyiqlər var idi və baxaq, hansı dövrüydü, soyuq müharibə bitmişdi və hələ Birləşmiş Ştatlar belə Cənubi Qafqazla bağlı siyasətini müəyyənləşdirə bilməmişdi. 97-ci maddənin düzəlişin qəbul olunması buna aydın misal idi ki, yəni hələ məlum deyildi Cənubi Qafqazda, Qafqazlarda siyasət nədən ibarət olacaq. Eyni zamanda Avropa Birliyi tərəfindən də bu siyasət hələ aydınlaşmamışdı. Amma 1995-ci ildən sonra biz artıq bu münasibətlərin durulduğunu gördük. Niyə? Çünki Birləşmiş Ştatlar və Rusiya arasında artıq bir müvəqqəti də olsa, yəni bunu Rusiya-Ukrayna müharibəsi göstərir, bir anlaşma mövcudu oldu və müəyyən müddətə qədər tərəflər sakitləşdilər. Amma indi COVID-19-dan sonra baş vermiş proseslər və dünyanın yeni düzəni çox qütblü dünyanın formalaşdırılması. Biz niyə görə İran versiyası üzərində daha çox dayanırıq? Bəli, burada biz Fazil müəllimin aktivliyini, onun bəyanatlarını, eyni zamanda qarşı tərəfdən də səsləndirilmiş təhdidləri burada göstərir. Amma burada bilirsiniz mi, bu eyni zamanda dövlət siyasətini də dəyişdirmək cəhdinin olduğunu çox aydın şəkildə görürük. Elə İranın prezidenti tərəfindən bu açıq bəyanat kimi səsləndirir və qırmızı xətlərini o dəfələrlə bəyan edibdir və onlardan biri də sərhədlərlə bağlıdır ki, o
Azərbaycan-Ermənistan sərhədlərinin dəqiqləşdirilməsi və burada keçid məntəqələrinin qurulmasını istəmir. Və belə demək mümkünsə, boz ərazinin olması İranı daha çox qane edir, nəinki dəqiqləşdirilmiş sərhədin olması. Yəni, bu özü də bir şübhə əlavə edir. Amma biz bunu iddia etmirik. Sadəcə olaraq biz yəni bütün versiyaları burada siz az əvvəl, bəli, qlobal güclərin də burada müəyyən maraqların olması versiyasını irəliyə sürdünüz. Bu da tamamilə mümkündür ki... Yer gəlmişkən, Seyxan, üzr istəyirəm, əlavə edin bu hissədə. Bugün Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov İranlı həmkarı ilə görüşdə bəyan edib ki, Rusiya Azərbaycanla İran arasında soyuqlaşmanın keçici olacağına ümid vardı və hətta vasitəçiliyi də təklifini edib. Yəni artıq bu bir regional oyuna çevrilir. Bəli, və bəziləri belə ehtimallar irəli sürürlər ki, bəzi qüvvələr var ki, Rusiya və Ukrayna arasında olan müharibənin yeni proyeksiyasını Cənubi Qafqazda yaratmaq, Birləşmiş Ştatlar tərəfindən burada yenidən bir müharibə ocağı yaratmaq istəyi var. Yəni, bu nə dərəcədə doğrudur? Təbii ki, biz bunu yenə də tam şəkildə argumentləşdirmirik. Amma belə ehtimallar irəliyə sürərlər var. Bəziləri Rusiyanın cənubunda yeni bir münaqişə ocağının yaradılmasında maraqlı olduğunu söylə. Bəziləri belə iddia edir ki, Rusiya özü maraqlıdır ki, Ukraynadan olan marağı Cənubi Qafqazlara yerləşdirsin və belə demək mümkünsə, güclərin diqqətini məhz bu bölgəyə yönləndirsin. Çünki burada İran faktoru var və İran uzun illərdir ki, 40 ildən çox qərblə, kollektiv qərblə mübarizə aparan bir dövlətdir. Yəni, gördüyünüz kimi ehtimallar çoxdur. Onların üzərində işləyirlər. Hüquq mühafizə orqanları düşünürəm ki, bizim bu, belə deyək, ehtimallarımızı nöqtə qoyacaqlar və terrorçunun həbsi ilə bütün məsələləri biz aynılaşdıracaq. Canşıqməm, eyni zamanda Cənubi Qafqaz çox çətin bir regiondur siyasi baxımdan. Biz Avropada olmaq və misal üçün hansısa İsveç olmaq çox asandır. Çünki heç vaxt gözləmirsən ki, sən qonşuda hücum eləyəcək də və yaxud da hər hansı bir digər ölkə. Amma Cənubi Qafqaz çox çətin bir bölgədir. Yer gəlmişkən, bu günlərdə Birləşmiş Ştatlarda, Senatda dinləmələr zamanı erməni pərəst Menendez Blinkinə müraciət edib, deyib ki, niyə görə siz Azərbaycana hərbi əməkdaşlıq edirsiniz, Azərbaycana hərbi dəstək göstərirsiniz və Blinkinin cavabı olub ki, Azərbaycanın İranla böyük bir sərhəddi var və onun qorunmasına ehtiyac var. Yəni, bu region. Siz necə hesab edirsiniz? Bu terror aktının törədilməsində regional oyuncuların və yaxud da qlobal oyuncuların maraqları nədədir? Azərbaycanla İranın baş-başa gəlməsi, belə bir ağır vəziyyətin yaranması kimin maraqlarına uyğundur? Bölgədən kənar heç bir qüvvənin marağında ola bilməz ki, hal-hazırda Cənubi Qafqazda bir gərginlik yaratsın. Çünki bilir ki, Avropanın mərkəzində gərginlik artıq bir ildən çoxdur yaşanmaqdadır. Bu gərginliyin hələ bir latent dövrü bundan əvvəl 14-cü ildən başlayaraq yaşanırdı. Amma açıq müharibəyə keçid dövrü keçən ilin fevralından başlayıb. Və hal-hazırda bütün dünya o problemlə daha çox məşğuldur. Digər tərəfdən, Sevil xanımın da söylədiyi və mətbuatda yayılan çox fərqli versiyalardan bir çoxunu istisna metodu ilə aradan çıxartmaq olar. Yəni, məsələn, Rusiyanın bunda maraqlı olması kimi bir versiya. Rusiya hal-hazırda öz hayındadır, heç bilmir ki, özü düşdüyü vəziyyətdən necə çıxsın. Ona İranla Azərbaycan arasında münaqişə nə verə bilər? Yəni, müsbət heç nə verə bilməz. Ona görə də o da, məsələn, biz özümüz hətta mütəxəssis olmasaq belə, hüquq mühafizə orqanlarının mütəxəssis olmasaq belə, bu cür versiyaları biz özümüz istisna edə bilərik. Amma burada mənə elə gəlir ki, məsələ regional dövlətlərdən kənara çıxmır maraqlı tərəf olaraq. Niyə? Çünki Azərbaycanın vətən müharibəsində qələbəsi və bu qələbədən sonra baş verən bütün hadisələr kimdə ən çox qısqançlıq yarada bilər? Ancaq bölgə dövlətlərində, hansı ki, 100 il boyunca Azərbaycanın müstəqilliyini tanımaq istəməyib və bugün də istəmirlər və bunu çox vaxt açıq-aşkar da bildirirlər. İndi 91-ci ildə bu qlobal şəkildə baş verən bir böyük geosiyasi transformasiya nəticəsində məcbur olub Azərbaycanın müstəqilliyini tanıyıblar. Elə həmin İran 18-ci ildə Xalq Cümhuriyyətinin müstəqilliyini tanımadı və nümayişçilərinin şəkildə ona ünvanlanmış müraciəti geri göndərdi. Dedi ki, Azərbaycan bizim bölgəmizdir, müstəqil ola bilməz. 91-ci ildə Azərbaycan müstəqilliyini bərpa edəndən sonra bütün dünya tanıdı Azərbaycanı və müvafiq olaraq bölgə dövlətləri də tanımağa məcbur edilər. Ancaq İran və Ermənistan
bugüne kadar Azerbaycan'ı hatta bu hüquqi sərhədləri çərçivəsində belə tanımaq istəmir, tanımaqdan imtina edir. Demək ki, ən çox maraqlı olan qüvvələr ilk versiya olaraq İran və Ermənistandır. Digər tərəfdən, Vətən müharibəsindən sonraki dövrdə Avropa Birliyi, Avropa Hökuməti, Avropa Komissiyası və Amerika Birləşmiş Ştatlarının Azərbaycanla ünsiyyətinə biz fikir versək, görərik ki, bu ünsiyyət daha da intensivləşib. Elə bir neçə gün öncə Amerika Prezidentinin Azərbaycan Prezidenti Cənab İlham Əliyevə göndərdiyi məktub, orada onun ifadə elədiyi daha da əməkdaşlığın dərinləşdirilməsi haqqında ifadə elədiyi ümidlər, bəyanatlar və s. Bütün bunlar onu göstərir ki, Azərbaycanın rolu Avropanın enerji təminatında yüksəlir. Avropa üçün Azərbaycan nə qədər çox maraq kəsb etməyə başlayırsa, bir o qədər də Amerika Azərbaycanı qorumağa, mühafizə etməyə daha çox meyilli olacaq. Çünki Amerikanın birinci dərəcəli marağı Avropanı qorumaqdır. Əgər Avropa üçün də maraqlı tərəf Azərbaycandırsa, o zaman Amerikada Azərbaycanı Avropanın maraqlarına uyğun olaraq qorumağa çalışacaq və biz bunun təzahürünü də görürük əslində Amerikanın apardığı siyasətdə, Cənubi Qafqaz bölgəsində. O başqa məsələ ki, iqtisadi maraqlar zəminində ölkədən nə isə qopartmaq xatirinə bəzi dövlətlər, bəzi ölkələr ölkəni haqsız tənqid edə bilər, ölkə haqqında böhtanlar və iftiralar deyə bilər. Bunu 30 il ərzində çox görmüşük. Amma bu hadisə o hadisələrə bənzəmir. Bu artıq hərbi siyasi çalarları olan və bölgədə stabilliyi pozmaqda maraqlı olan qüvvələrin işidir. Və bu da ancaq ətrafımızdakı dövlətlər ola bilər. Başqa yerdə biz bunu axtara bilmərik. Etibar müəllim, diqqəti cəlb edən məqam ondan ibarətdir ki, bu terror aktı tarixi hadisə ərəfəsində baş verdi. Bugün Azərbaycanın İsraildə səfirliyi açılır. Və Azərbaycanın İsraildə səfirliyinin açılması ilk növbədə İranı qıcıqlandırır. Sizin fikrinizcə, bu iki hadisə arasında bağlılıq ola bilərmi? Əlbəttə ki, hər bir dövlətin başqa dövlətlərdə səfirliyinin açılması hüququ var. Bu, dövlətin öz daxili işidir. Azərbaycanla İsrail arasında səfirliyin açılmamasından öncə də çox yaxşı əlaqələr olub və Azərbaycanın İsraildə səfirliyin açılması Azərbaycanın öz daxili işidir. Və bizim İranın Qafanda konsulluq açmasına nə deyə bilərlər? Bəs bu nə deməkdir? Cavanşir mənim toxunduğu məsələlərə, biz müstəqillik əldə etdiyimiz tarixdən indiyə qədər bizi təhdid eləməyə çalışıblar. Ermənilər torpaq iddiası ilə çıxış elədilər. Qarabağımızda minlərlə insanı öldürdülər, yandırdılar, şəhərləri dağıtdılar, kəndləri dağıtdılar, məscidlərdə donuz saxladılar. İran heç bir münasibət bildirmədi. İndi biz öz torpaqlarımızı işğaldan azad eləmişik. Bu boy atır ki, bəs mən buradayam, bəs bu bayaq deputat həmkarlarım dediyi kimi, burada sərhəd məsələlərini mən müdaxilə eləməliyəm, burada mənim nə bilim mən, maraqlarım olmalı. 30 il yadlarına salmırdılar, indi yadda düşüb. İndi yadlarına düşüb. Churchill'in çox gözəl bir fikri var 2. Dünya müharibəsi dövründə. Deyir, biz meşələrdə, dağlarda, sularda, göydə döyüşəcəyin öz adamımızı xilas eləmək üçün. Baxır, 4 günlük müharibə göstərdi ki, Azərbaycan xalqın nə qədər böyük birliyə malikdir və qələbə çala bilir. Burada mənim deputat həmkarlarım dedilər ki, o siyasi vəziyyət. Burada bir məsələni də mütləq qeyd etmək lazımdır. Burada həm də lider avtoriteti var. Artıq 30 il, 40 il bundan qabaq Qərbin, Amerika Birləşmiş Ştatlarının bir fərz eləyək ki, tanımış liderləri, dövlət başçıları ortaya çıxırdı. Artıq liderliyin paradigması dəyişib. İlham Əliyevin Birləşmiş Millətlər Təşkilatında o 4 qətnamənin icrasını icrasız edilmədən qalmışdı, icra edilmədən qalmışdı. İlham Əliyev BMT-də islahatların aparılmasına nail oldu. İlham Əliyev Türk Birliyinin yaranmasına və onun
ideyanın müəllifi kimi çıxış eləyir. İlham Əliyev Avropa ölkələrinin dövlət başçıları ilə ümumiyyətlə sülhün qorunması, eyni zamanda sülhün fonunda iqtisadiyyatın inkişafı kimi məsələlərin həll olunmasında öz sözünü deyən liderlərdən biridir. Burada biz lider paradigmasını da unutmamalıyıq. Yəni, artıq görürlər ki, Azərbaycanın dövlət başçısı həqiqətən də artıq öz sözünü deyə bilən və kifayət qədər deməli, diplomatik səriştəsi olan və kifayət qədər cəsarəti olan, kifayət qədər komandanlığı bacara bilən şəxsdir. Və onları qıcıqlandıran məsələlərdən biri də budur. Yəni, Rəcəb Tayyib Erdoğan və İlham Əliyevin artıq lider kimin üzə çıxmaları və bu missiyaları, bu böyük missiyaları yerinə yetirməyi, üzərlərinə götürməyi əlbəttə ki, terroru bizim ehtimal etdiyimiz və üzərində dayana biləcəyimiz dövlətləri və burnu əzilib 30% torpaqlarımızdan qovulmuş erməniləri narahat etməyə bilməz. Ona görə də bugün biz yeganə bir formula əməl etməliyik. Bizim yeganə formulumuz bizim milli birliyimizdir, bizim milli identikliyimizdir, bizim dəyərlərimizi saxlamağımızdır və Türk iki bir millət, iki dövlət paradigmasını inkişaf etdirməkdir. Və bu terrorun özü, əlbəttə ki, çox təhlükəli terrordur. Bu millət vəkilinə qarşı, ictimai xadimə qarşı, sözünü deyən şəxsə qarşı edilən terror əlbəttə ki, mütləq və mütləq qınanmalıdır və bizim üçün bir dərs olmalıdır ki, hər zaman biz hiss eləməliyik ki, təhlükə bizim yanımızdan heç vaxt sovuşmayıbdır. Hadi müəllim, mən İsrail'də səfirliyimizin açılması mövzusuna qayıtmaq istəyirəm. İsrailin Azərbaycanda səfirliyi təxminən 30 il bundan əvvəl açılıb, həmin zaman səfir etimad nəmələrini Prezident Heydər Əliyev və ümumili liderə təqdim etmişdi. Azərbaycan Tel-Əvivdə səfirliyin açılmasını uzun müddət ləngitdi. Bunun səbəbi nə idi və hal-hazırda İsrail'də səfirliyin açılması bizə nə verəcək? Zaman yetişməmişdi. Zaman yetişdi və Azərbaycan artıq İsrail'də öz səfirliyini açmağın mümkünlüyünü ortaya qoydu və göründüyü kimi bir iki ölkənin çıxmaq şərti ilə dünya buna çox müsbət yanaşdı. Və səfirliyin açılması hesab edirəm ki, əlaqələrimizi daha da genişləndirməyə imkan verəcək. İsrail dünyanın inkişaf etmiş ölkələrindən biridir, nüfuzlu bir ölkədir. Azərbaycanda İsrail şirkətləri fəaliyyət göstərir. İsrail Azərbaycanın beynəlxalq birlikdə təhlükəsizliyin təmin edilməsində, sülhün bərqərar edilməsində birgə əməkdaşlığı var. Vaxtaşırı Azərbaycana xaricdəki ayrı-ayrı ölkələrdə yaşayan Yahudi diaspor nümayəndələr səfər edirlər və onlar Azərbaycanın haqqı üçün həmişə dəstəkləyirlər. Azərbaycan haqqında həqiqətlərin dünya yayılmasında böyük rol oynayırlar. Səfirliyin açılması əlbəttə ki, həm diplomatik əlaqələrin güclənməsinə, həm beynəlxalq birlikdə birgə fəaliyyət göstərməyə, eyni zamanda ticarət-iqtisadi əlaqələrimizi gücləndirməyə imkan verəcəkdir. Qeyd edim ki, hər iki ölkə eyni regionda, yaxın şərqdə yerləşirlər və bizim bir-birimizə kömək verəcək, dəstək verəcəyimiz kifayət qədər məsələlər var. Və bir məsələni də xüsusilə qeyd etmək istəyirəm ki, Azərbaycan-İsrail yaxınlaşması heç də hansısa bir üçüncü dövlətin əleyhinə yönəlməyibdir. Zeyxan, amma eyni zamanda Aydın müəllim söylədi ki, üçüncü bir tərəfə qarşı yönəlməyib. Azərbaycanın, amma bununla belə Azərbaycanın Tel-Əvivdə səfirliyinin açılması ilə bağlı dünya mediasında çoxlu sayda müxtəlif istiqamətlərə yozanlar var. Yəni, bu tipli məqalələr dərc olunur. Sizin fikrinizcə, Azərbaycanla İsrailin get-gedə daha da yaxınlaşması və nədən qaynaqlanır və səfirliyimiz niyə məhz indi açıldı? Bilirsiniz, bu çox kompleks bir məsələdir. Ümumən, Azərbaycan hər zaman dost ölkələrin sayının artırılmasında maraqlı olub. O ki, qaldı Azərbaycan və İsrail arasındakı münasibətlərin yəni daha da yaxşılaşması məsələsində. Biz düşünürük ki, 30 il müddətində kifayət qədər İsrail ilə Azərbaycan arasında çox üstü münasibətlər mövcud olub.
yoxdur. Əvvəlan qeyd olunduğu kimi İsraildə Azərbaycanın çox böyük bir diasporası var. Azərbaycan icması var. Onlar yaşayırlar, yaradırlar burada və biz düşünürük ki, biz ilk növbədə bu vətəndaşların, bu azərbaycanlıların belə deyək maraqlarını nəzərə alırıq. İkinci tərəfdən, yəni xalqlar arasında əgər xoş məram varsa, xoş niyyət varsa, dövlətlər arasında da xoş məram və niyyət varsa, niyə görə bunu daha üst səviyyəyə qaldırmayaq? Yəni bu Azərbaycan dövlətinin özünün prioritetidir və özünün qəbul etdiyi qərardır. O ki, qaldı ətrafdan gələn reaksiyaları. Niyə görə indi verdiyiniz sual? Bilirsinizmi, Azərbaycan gənc suveren dövlətidir. Biz yəni özümüzə biraz qocaman dövlət kimi baxırıq, amma suverenliyimizi bərpa etdiyimizin cəmi 30 yaşı var. Baxın, ətrafdan nə qədər 10 milyon əhalisi olan bir dövlətə nə qədər göz dikəlibdir və onu öz tərəfində çəkmək, onun bu və digər şəkildə addımlarını qınamaq kimi biz yəni hərəkətləri görürük. Yəni İsrail özü də bir mənalı dünyanın siyasi münasibətlər sistemində çıxış edən dövlət deyil. Onun kifayət qədər gərgin münasibətləri var Ərəb dünyası ilə, müsəlman aləmi ilə, İranla. Amma bütün bunlara baxmayaraq Azərbaycan bir nümunə ortaya qoydu və mən çox yaxşı xatirimdə də biz Avropa Yahudi parlamentində bir təqdimatımız olmuşdu o zaman. Krasnaya Slobada haqqında film çəkilmişdi. Bu çox böyük maraqla qarşılandı və orada deyirlər ki, siz öz təcrübənizi bölüşün və bu səmimiyyətlə bunu deyirlər ki, yəni biz istəmirik düşmənçilik mühitində yaşamaq. Biz də istəyirik ki, müsəlman ölkələri ilə münasibətlərimiz müsbətə doğru geçsin. Və bu sir nədən ibarətdir? Biz sadəcə olaraq biz xalqımızın təbiətindən gələn dözümlülük, tolerantlıq, digər dövlətlərə, millətlərə qarşı olan hörmət bu tarixi ənənəmizi önə çəkirdik. Eyni zamanda yəni əsrlər boyu Azərbaycan ərazisində Yahudi əhalisi yaşayıb və bizim heç bir problemimiz olmayıb. Niyə görə biz kiminsə belə deyək diktəsi ilə öz milli siyasətimizdən dönməliyik və yaxud da ki onu başqa bir istiqamətə yönləndirməliyik. Öz milli maraqlarına söykənir. Təbii və eyni zamanda söyləmək lazımdır ki, bugün artıq Azərbaycanın İsraildə səfirlik yaratmasına da biz Ərəb Liqasından belə bir ciddi belə deyək etiraz görmürük və onlar da anlayırlar ki, Azərbaycan tam şəkildə İslam ümmət bir üzvü kimi çıxış eləyir və öz belə deyə prinsiplərinə sadiqdir. İsraillə olan münasibətləri isə Aydın müəllimin dediyi kimi üçüncü tərəflərə qarşı yönəlmir. Bu sadəcə olaraq iki tərəfli əsrlər boyu formalaşmış münasibətlərin diplomatik səviyyəyə yüksəldilməsi kimi anlaşılmalıdır. Və bugün biz artıq səfirliyin açılması ilə yeni bir səhifə açırıq Azərbaycan-İsrail münasibətlərində və düşünürük ki, necə ki biz, məsələn, o qısqanc yanaşan ölkələr var, İran xüsusilə aktivlik göstərir, elə 44 günlük müharibədən sonra siyanist rejimin sərhəddə yerləşməsinə çox ciddi bir təpki göstərirdi. Belə də deyirdi ki, biz şeytanların sərhəddə dayanmasına yol verməyəcəyik. Amma eyni zamanda söyləmək istəyirik ki, 200 il Azərbaycana qarşı terror törədən ermənilərlə İranın münasibətlərini biz kifayət qədər tolerant yanaşırıq və biz bunu heç də istənilən belə deyək platformada İrana qarşı istifadə etməmişik və buna çox belə deyək təbii bir proses kimi baxmışıq və bunu söyləmək istəyərdim ki, son olaraq bugün belə bir meyli regionda formalaşıb ki, Azərbaycan-Türkiyə arasında olan bu tandem güclü bir ittifaqa qarşı İranda Ermənistanla bir ittifaq formalaşdırmaq və buna qarşı qoymaq istəyir. Sadəcə olaraq baş verən terror hadisələri, təhdidlər bu və ya digər səviyyədə Azərbaycana qarşı gələn mənfi belə deyək mesajlara baxıb söyləmək istəyirik ki, bu cür qarşı durmanı yaratmaq heç kimə xeyir gətirməyəcək. Təxminən yadınızdadırsa bir 2 ay bundan və yoxsa 3 ay bundan əvvəl İran mediası bir bəyanat, bir video çarxı hazırlamışdı. Qüdsə gedən yolu niyəsə gəlib Bakıdan keçirdirdilər və buradan gedirdilər Qüdsə azad eləmək. Buyurun Cavşir müəllim, sizin fikriniz. Birincisi aydın məsələdir ki, Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra maksimum dərəcədə daha geniş arealda öz səfirliklərini açmaqla öz təmsilçiliyini yaradır və öz siyasətini müdafiə etmək üçün bunu edir. Və İsrail tarixən Azərbaycana yaxın olan xalq və dövlətlərdən biridir. Bütün tarixçilərin də, bir çox tarixçilərin də ən azından təsdiq etdiyi kimi, Yahudilərin tarixi mənşəyi, mənbəyi elə Xəzərin şimal hövzəsindən getmiş insanlar da ən azı bir qismi. Onların hal-hazırda İsraildə yaşayan insanların ən azı bir qisminin əcdadları bizim ərazilərdə yaşayıb və ona görə də heç təsadüfü deyil ki, dünyada Yahudilərə qarşı ən tolerant ölkə Azərbaycandır. Bunu bütün dünya etiraf eləyir. Hətta Avropanın bir çox universitetlərində bu barədə dərsliklərdə də material var.
Yani bizim ecdadlarımız, o zamanki Kazarlar, Kazar hövzası etrafında yerleşmiş Kazarların bir kismi müəyyən tarixi sebeplerden Yahudi dinini kabul etmişler ve daha sonraki əsrlərdə İsrail'e yerleştiler. Bunu İsrail'de de destekleyen tarixçiler var, tədqiqatçılar var Azerbaycan'da da ve dünyanın başka ülkelerinde de. Yani Azerbaycan etnogenezinin özünün formalaşmasında, eləcə də bugünkü Yahudilerin etnogenezinin formalaşmasında ümumi əcdadların iştirakı var. O cəhətdən biz İsrail'i də Azerbaycan'a qardaş ölkə hesab eləyə bilərik. Düzdür, bunu mübahisə predmetinə çevirən alimler de var vs. Ama daha çox biz buna inanırıq ki, bu elə belədir. Digər tərəfdən, Azerbaycan o səfirliyini İsrail'de aça bilərdi və açmaq istəyirdi də. Və aydın məsələdir ki, İranın maraqlarına toxunmamaq üçün açmamışdı. Çünkü ne kadar ki torpaqlarımız işgal altındaydı ve İran'ı qonşu dövlət olarak hesab etdiyimizden ve İran'la münasibetleri gerginleştirmekten yayınmak məqsədiyle ikinci bir cəbhənin yaranmaması Azerbaycan'a karşı açıq cəbhənin yaranmaması məqsədiyle Azerbaycan dövləti İsrail'de səfirlik açmağını ləngitmişdi. Bu deyil məsələdə aslında aydın görünən bir məsələdir. Vətən müharibəsindən sonra birinci düşmənçilik addımını İran özü attı. İran Azərbaycana qarşı agresiv siyasətini nümayiş etdirdi və ondan sonra Azərbaycan artıq öz siyasi maraqlarına, beynəlxalq siyasətdəki maraqlarına uyğun olaraq, öz müstəqil siyasətini dünya meqasında yürütmək üçün İsraildə də öz səfirliyini açdı. Bu da çox təbii hadisədir. Etibar müəllimin qeyd etdi ki, onların gedib qafanda konsulluq açmasına biz bir iddia irəli sürmürük ki, açırlar, açsınlar. Ama bunun onlara nə faydası olacaq veya ermənilərə nə faydası olacaq, o başka məsələdir. Digər tərəfdən, müstəqilliyimizi bərpa etdikdən bugünə qədər İsrail ile Azərbaycan arasında, istər iqtisadi sahədə, istər təhsil sahəsində, istər elm, kənd təsərrüfatı sahəsində və ən əsası hərbi texniki əməkdaşlıq sahəsində İsrail ile Azərbaycan arasında artıq ənənəyə çevrilmiş, artıq bir tarixi olan əməkdaşlıq var. Və bu əməkdaşlığı daha da dərinləşdirmək, daha da möhkəmləndirmək üçün biz səfirliyimizi orada açmalıydıq və açdıq. Və bu, hesab edirəm ki, həm tarixi qohumluq baxımından, həm gələcək inkişaf, əlaqələrin inkişafı potensialı baxımından, həm beynəlxalq siyasətdə ortaq mövqeydən çıxış etmək baxımından, imkanlarının əldə edilməsi baxımından Azərbaycan üçün çox uğurlu bir addımdır və ona görə də Azərbaycan öz səfirliyini İsrail'de açdı. Cavanşir bəyim, sizin sözünüzə qüvvət verim, cəmi bir cümlə ilə İsrail İrandan fərqli olaraq Ermənistana silah satmayan ölkədir. İsrail Azərbaycana silah satan və Azərbaycana dəstək verən dövlətdir. Buyurun, Etibar müəllim, əlavəniz var idi. Deputat həmkarlarım bu məsələyə hər tərəfli toxundular. Biz ümumi daxili məhsulunun 5%-ni elmə xəşdiyən bir dövlətlə əlaqə qururuq, əlaqələri genişləndiririk. Biz informasiya, kommunikasiya texnologiyaları sayəsində dünyanın öncür bir, lider bir dövləti olan bir ölkə ilə, İsrail ilə əlaqələrimizi genişləndiririk. Əlbəttə ki, səfirliyin açılması bu əlaqələrin daha da genişləndirilməsinə səbəb olacaq. Biz səhiyyəsi, təhsili inkişaf etmiş bir ölkə ilə əməkdaşlığı genişləndiririk. Və bu əsr, indiki əsr, informasiya əsridir. Və bizim informasiya, kommunikasiya texnologiyaları sayəsində, xüsusilə bir Silikon Vadisinin yaradılması ilə bağlı bir İsrail ilə layihəmiz çox böyük bizə bu sahədə inkişaf üçün imkanlar yarada bilər. Digər tərəfdən isə, axı biz neçə illərdir səfirliyimiz də var idi İranda, konsulluq da var idi. Nəticə nə oldu? Hücum çəkdilər səfirliyə. Belə vəhşi terror görüntülər var. Bəlkə də ən nadir terror hadisələrindən biridir. Avtomatla girir, ateş açır. İşte gözətçi dayanıb bunu müşahidə eləyir. Siz təsəvvür edirsiniz bunu necə təşkil eləyiblər? Yaxşı ki, səfirliyin əməkdaşları, əməkdaşlarından biri böyük cəsurluq sayəsində çox böyük itkilərimizin olmasının qarşısını aldı. Var idi də səfirlik. Bu səfirlik, səfirliyi hansı deməli təhdidlə üz-üzə qoydunuz? Bilirsiniz,
indiki dövrdə Azərbaycan elə bir situasiyadadır ki, biz artıq istəyirik inkişaf etmiş dövlətlər sırasına daxil olaq. Bizə bunun qarşısını almaq istəyirlər. Biz istəyirik ərazilərimizi bərpa eləmək. Biz istəyirik elmi, təhsili inkişaf etdirmək. Biz istəyirik o cür inkişaf etmiş, İsrail kimi inkişaf etmiş bir dövlətlə əlaqələrimizi genişləndirək. Texnologiyaların əlaqələr quraq, təhsildə, elmdə, səhiyyədə. Buna maneçilik törətmək istəyirik. Bu, Azərbaycan dövlətinin özünün daxili işidir. Və biz də düşünürəm ki, deputat olaraq səfirliyin açılmasını birmənalı şəkildə dəstəkləyirik. Ona parlamentdə yekdilliklə səs vermişik və hamımız da İsrail-Azərbaycan əlaqələrinin genişlənməsində maraqlıyıq. Hörmətli qonaqlar, proqramımıza ayrılan vaxt başa çatdı. Studiyamıza gəldiyinizə görə sizə təşəkkür edirəm. Əziz tamaşaçılar, biz bugün proqramın əvvəlində deputat Fazil Mustafaya qarşı törədilmiş terror aktından danışdıq. Bu hücumu törədənlər bizə zəif olduğumuzu sübut etmək, bizi 90-cı illərə qaytarmaq istəyirdilər. Azərbaycan ən taleyüklü anlarında olduğu kimi bizə təzyiq göstərmək, qorxutmaq istəyirlər. Alınmayacaq. Biz bilik, biz güclüyük, biz qalibik. Biz Azərbaycanıq, biz Azərbaycanlıyıq və dövlətimizi qorumağı bacaracaq. Bizə baxdığınıza görə təşəkkür edirəm. Gecəniz xeyrə qalsın.